Salam əzizbalar, hər birinizi xoş gördük. Bugün mən sizə 4-cü sinif ingilisindən böyük summativ qiymətləndirmənin izahını verəcəm. Birinci sualını choose the correct variant, düzgün variantı seçməyimizi istəyir. Zira A, deməli, a pen on the table. Burada görürsünüz ki, son üstündə deyir ki, qələm var. Qələm bir dənə təkdə olduğu üçün biz bura deyəcək ki, a pen. Deməli, a pen bir qələm olduğu üçün burada is seçəcəyik. The bags on the floor. Deyir, düşünməyin üstə çanta var. Amma çantalar görürsünüz, cəm şəkilçisi var. Çoxluq bildirir. Təbii ki, zira burada are olacaq. What color are the taxis in London? Deyir, London taksisi nə rəngdədir? The taxis are black, qara. B variantında blue, mavi. C variantında red, qırmızı. D variantında yellow, sarı rəngdə. Əlbəttə ki, taksi, London taksisi sarı rəngdə olacaq. What is the capital of Great Britain? Deyir ki, Britaniyanın paytaxtı haradır? Biz bilirik ki, Böyük Britaniyanın paytaxtı təbii ki, Londondur. Variantlardan axtarıb tapırsınız. The capital of Great Britain is London. C variantı qeyd edirsiniz. My uncle's sons are my... So, mən deyir ki, mənim əm uşaqları, mənim əm oğlanlar mənim kuzunum olacaq burada. Kuzun children, pen friends, grandfather. Grandfather babadır, pen friends qələm dostu, children uşaqlardır. Burada isə kuzun əm uşağı mənasındadır. Ona görə A variantını qeyd edirsiniz. Choose the correct variant. 6-cı sualda the people of England are deyir İngiltərədə yaşayan xalqın kimləri yaşayır? Əlbəttə ki, burada ingilislər olacaq. How many children are they in the yard? Deyir ki, küçədə deyir küçədə neçə uşaq, yəni həyətdə neçə uşaq var? Burada əvvəlcə baxırsınız ki, uşaqlar çıldırın cəmdədir, yəni çoxdur. İzi ümumiyyətlə çıxardırıq. Birində two boys yazı, birində four children. Burada boy oğlan olduğundan yox, ümumiyyətlə uşaqlardan söhbət getdiyinə üçün C variantı qeyd edirik. My cousin is a house. Mənim uşağı bina neyin yer? Write yazmaq, build tikmək, read oxumaq, speak danışmaq. Əlbəttə ki, build tikmək olar, binanı tikərlər. Choose the correct variant. Have you got at school? Schoolda nə ola bilər? Kitchen, mətbəx, canteen, yəni bufet mənasında, a living, qonaq otağı, a house, ev. Əlbəttə ki, canteen var məktəbdə. 10-cu sual. My friend Aygün eating a cake. Burada indi, deməli, mənim dostum Aygün kek yeməyi xoşlayır, like sözünə istifadə etməyi. Aygün 3-cü şəxsin təkində olduğu üçün likes olmalıdır. S şəkilçisində like yox. Çünki 3-cü şəxsin təkində olduğu zaman likes olur. My brother hot milk every evening. Mənim indi biraz ola bilsin ki, mənim tələffüzlərim tam düzgün deyil uşaqlar. Çünki mən ingilis dili müəlliməsi deyiləm, amma çalışıram sizə yardımcı olmağa. Onu nəzərə alın. My brother hot milk every evening. Deyir ki, mənim qardaşım hər gün isti süd neynir? Runs, qaçmaq, drinks, içmək, eat, yemək, speak, danışmaq. Əlbəttə ki, südü biz içə bilərik. B variantını qeyd edirik. Do you like eating? Eat yeməkdir. Yəni, yeməyi xoşlayır. Nə yeməyi xoşlayır? A cup of tea. Bir fincan, çay. Yox. Çay yemirik. A cake. Juice, şirə, meyvə şirəsi. Milk, süd. Bunlar süddür, meyvə şirəsidir, çaydır. Hamısı içməlidir. Amma kek yeyirik biz bunu. What color are the letter books? In England, they are
Uşaq soruşur ki, İngiltərədə məktub qutusu var. O nə rəngdədir? They are, indi onlar, uşaqlar mən indi bunu bilmirəm. Bu yəqin ki sizə hansı bir mətnlə əlaqəli olan bir şey olmalıdır. Amma çox güman ki düşünürəm ki bu red olmalıdır. İndi siz əgər mənim bir səhvim varsa düzəliş edə bilirsiniz. Çünki burada heç bir mətn yoxdur. Sadəcə soruşur ki, İngiltərədə məktub qutusu nə rəngdədir? Mən indi bu barədə tam məlumatlı olmasam da, yəqin sizin keçdiyiniz hər hansı bir mətndə bu haqda məlumat olmalıdır. Jane's family. Deyir ki, Jane'in ailəsi harada yaşayır? Biz burada şəklə baxaq. Yəqin ki, bu şəkli nəzərdə tutur. Jane'in ailəsi indi hardadır? Həyətdədirlər onlar. Sual ver, gəlin cavablarına baxaq. Piknikdədirlər. Orada piknik etmirlər. Şəhərdə deyilə görür, təbiət qoynundadır. Evin içində də deyilər. Onda onlar həyətdə olduqları üçün yard seçəcək. They are in the yard. 15-ci sual. Choose the correct variant. Bizdən burada doğru yenə variantı seçməyimizi istəyir. Mary like eating chicken. Deyir ki, cücə yeməyi xoşlayır. Mary bilirsiniz ki, üçüncü şəxsin cəmidir. Burada S şəkilsiz olmalıdır. Liking B variantında liking var. Olmaz. Jane'in D'ye baxaq. Mary likes. Deməli, eating chicken. Birində də drinking chicken var. Cücəni neyini yerlər? Yerlər yoxsa içərlər? Əlbəttə ki, cücəni yerlər. Ona görə C variantı olar. Zera to inzeyar. Yəni, deyir, həyətdə iki dənə qoyun var. Variantlarda sheep, ehen. Toyuğu çıxaraq bax şey. Niyə görə to iki dənədirsə, ümumiyyətlə E artikelindən istifadə etmək olmaz. Eyni zamanda B variantında olmaz. Ship də cəmdə işlənməz. Çünki özü çoxluq bildirir. C variantını qeyd edirik. Ümid edirəm sizə biraz da olsa, az da olsa faydalı ola bildim. Bu bir test nümunəsi idi. Yəqin ki, sizin müəllimləriniz təbii ki, başqa testlər salacaq. Mən məqsədim sizə yardımçı olmaq idi. Çünki mən ingilis müəlliməsi deyiləm, amma çalışdım ki, sizə köməklik göstərim.